Leyla xanım, Azərbaycanda qeyd olunur həmrəylik günü. Bəs sizin belə deyək, başçılığınız altında digər ölkələrdə bu tədbirlər necə qeyd edilir? Azərbaycanlılar həmrəylik gününü necə qeyd edirlər? Digər ölkənin nümayəndələrinə bizi necə təbliğ edirlər? Təbii ki, əvvəl onu qeyd edeyim ki, məlumdur ki, məhz 1991-ci il 6 dekabr tarixində Azərbaycan xalqının ümumili lideri Ulu Öndər Heydər Əliyevin sədirliyi ilə Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin iclasında 31 dekabr tarixinin Dünya Azərbaycanlıların Həmrəylik Günü kimi qeyd olunmasına dair bir qərar qəbul olundu və həmin tarixdən etibarən artıq bugünə qədər dünyanın bütün ölkələrində demək olar ki, soydaşlarımız tərəfindən bugün böyük coşku və fərəh hissi ilə qeyd olunur və tarixə nəzər yetirsə, ümumilikdə istər Azərbaycanda, istərsə də dünyada baş verən prosesləri təhlil etdikdə bir daha şahid oluruq ki, ümumilli liderin bu qərarı hədsiz bir müdrikliyin və düşünülmüş bir siyasətin bariz nümunəsidir. Çünki müstəqillik qazanmış bir ölkənin daxilində həmrəyliyin təmin olunması, eyni zamanda müxtəlif səbəblərdən xarici ölkələrdə yaşayan azərbaycanlılar arasında birliyin və həmrəyliyin təmin olunması hər şeydən öncə dövlətin gücünə güc qatmaq deməkdir. Və bugün də çox sevindirici haldır ki, bütün dünya azərbaycanlılar tərəfindən bu bayram böyük sevinclə qeyd olunur. Ona görə ki, 31 dekabr tarixi özündə vətənə məhəbbət, Azərbaycan sevgisi, milli mənəvi dəyərlərimizə hörmət və hər şeydən öncə azərbaycançılıq məfkurəsi ətrafında sıx birləşmək kimi müqəddəs hissləri özündə etibadır. Və bu baxımdan bu tarixin böyük coşqu ilə qeyd olunması hər şeydən öncə soydaşlarımız üçün bir növ mənəvi ehtiyac və zərurətə çevrilmişdir. Günü bugündə istər Avropa ölkələri, Amerika, MDB məkanında, Asiya ölkələri və Ərəb ölkələrində belə dünya azərbaycanlıları tərəfindən 31 dekabr tarixi qeyd olunur və keçən həftə ilə Diasporalar İşləri Dövlət Komitəsi tərəfindən də həm möhtərəm cənab prezidentin 60 illik yubileyinə həsr olunmuş, eyni zamanda 31 dekabr gününə həsr olunmuş. Bir olaq, həmrəy olaq adı altında 67 ölkədən 570 diaspor nümayəndəsi, burada həmçinin Azərbaycana dost münasibəti bəsləyən xalqların nümayəndələri, əcnəbilər də var idi, onların iştirakı ilə onlayn konferans təşkil olundu. İnsanların, soydaşlarımızın orada xoş sözləri, cənab prezidentə təbrik mesajları, həmrəylik günü ilə bağlı xoş ifadələri, təbrikləri çox sevindirici idi. Həmçinin bugün də soydaşlarımız tərəfindən yaşadıkları ölkələrdə müxtəlif onlayn tədbirlər, həmçinin dəyərli masalar, konferanslar, müxtəlif formatlı tədbirlər təşkil olunur. Leyla xanım, mənim hazırda yadıma düşən bir neçə layihə haqqında istəyirəm deyim. Məsəl üçün, Yaşad marafonu möhtəşəm keçdi. Bütün dünya azərbaycanlıları həmin marafon ətrafında necə birləşdirərsə, doğrudan da möcüzəvi bir şey idi sözün əsr mənasında. Sonra müxtəlif Nizami Gəncəvi ili ilə bağlı da dünya azərbaycanlıları ilə bağlı bir tədbir həyata keçirildi. Ümumiyyətlə, 2021-ci ilin sonuncu günüdür də, bir neçə saatdan sonra artıq bu ili də yola salırıq, salamatçılıq olsun. Və 2021-ci ili bir xarakterizə etsək, analiz etsək, nələri xüsusən önə çıxartmalıyıq? Ümumiyyətlə, doğru buyurdunuz, 2021-ci il Azərbaycan diasporu soydaşlarımızın fəaliyyəti nöqteyi nəzərindən çox məhsuldar və əlamətdar verilirdi. Yaşad marafonunu vurguladınız, həmrəylikdən söhbət açarkən mütləq şəkildə bu marafonu qeyd etmək lazımdır. Çünki Azərbaycan diasporunun tarixində bir ilk idi. Vətən müharibəsi dövründə biz dövlət diaspor birliyini gördük və dəmir yumruq ətrafında dünyada yaşayan soydaşlarımızın necə sıx şəkildə birləşdiyinin şahidi olduq və Diasporlu İş üzrə Dövlət Komitəsi də öz növbəsində bu birliyə, bu həmrəyliyə güvənərək qələbəni bizə yaşadanları gəlin birlikdə yaşadaq başlığı altında Yaşad xeyriyyə və ən əsası həmrəylik və birlik marafonuna start verdi. Dövlət Komitəsi bu marafonu həm Yaşad Fondu, həm də Azərbaycan Diasporuna Dəstək Fondu ilə birlikdə təşkil etdi və 29 aprel tarixindən 31 maya qədər davam edən bu marafonda mayın sonunda 7 saat televiziyada yayımlandı. Müxtəlif Skype bağlantıları olmuşdu. Burada dünyada yaşayan soydaşlarımız, nüfuzlu azərbaycanlılar, istər incəsənət, mədəniyyət, elm, təhsil və digər sahələrdə çalışan soydaşlarımız, həmçinin əcnəbilər tərəfindən marafona ianə etməklə bağlı çağırışlar var idi. Təbiidir ki, dövlətimiz tərəfindən şəhidlərimizin ruhuna hörmət əlaməti olaraq onların ailə üzvlərinə, həmçinin qazilərimizin sağlamlıqlarını, onların səhhətlərinin yaxşılaşdırılması istiqamətində müxtəlif xarakterli, müxtəlif formatlı tədbirlər həyata keçirilir və dünya azərbaycanlılarının iştirakı ilə keçirilən Yaşad marafonu da bir növ bu prosesə töhfə
rolunu oynayırdı. Məhz marafon nəticəsi olaraq 1 milyondan çox vəsait, maddi vəsait toplanmışdır. Burada kimliyindən, əqidəsindən, siyasi baxışlarından, dünya görüşündən və yaş kateqoriyasından asılı olmayaraq, mən sizə deyim, 6 yaşlı uşaqdan 90 yaşlı, yəni gənc yaşlı nəsrin nümayəndələri çox fəal iştirak etmişdi. Daha sonra Nizami Gəncəvili ilə bağlı vurğuladınız. Möhtərəm Cənab Prezidentin müvafiq sərəncamı ilə 2021-ci il Nizami Gəncəvi ilə elan olunmuşdur və bununla da əlaqədar istər xarici ölkələrdə fəaliyyət göstərən azərbaycanlıların koordinasiya şuraları, istərsə Azərbaycan evləri, həmçinin Qarabağ məktəbləri tərəfindən və bu şuralara daxil olmayan, ancaq olduqca fəal işlər görən diaspor təşkilatları tərəfindən müxtəlif xarakterli tədbirlər həyata keçirildi. Dahi şairin əsərlərinin yaşadıqları ölkələrin rəsmi dilinə tərcüməsi, elmi praktiki konferanslar, dəyərmi masalar, seminarlar ki, burada da Nizami Şunas alimlər də iştirak edirdi. Lila xanım, ümumiyyətlə, maraq necədir? Bu cür tədbirlərə maraq həqiqətən də siz deyirsiniz ki, var. Bəs təşəbbüs varmı? Məsələn, hər hansı bir tədbirin keçirilməsi ilə bağlı sizə müraciət edirlər və siz həmin tədbirləri keçirsiniz? Yoxsa diasporun ancaq öz belə deyək, planları var ki, ona uyğun tədbirlər keçirilir? Təşəbbüs hər zaman olur. Azərbaycan diaspor təşkilatları gündəmi hər zaman izləyirlər. Aktual mövzular üzərindən çalışırlar bu prosesləri həyata keçirsinlər. Deyək ki, cari ildə xüsusilə torpaqlarımız azad olunduqdan sonra Ermənistanın Cənubi Qafqaz regionunda yer etdiyi özününküləşdirmə, ekstremizm, separatçı siyasətinə cavab olaraq soydaşlarımız tərəfindən istər yaşadıqları ölkələrin dövlət və hökumət başçılarına, aidiyyatı qurumlarına, müvafiq beynəlxalq təşkilatlara bu hadisələrin ifşası ilə əlaqədar bəyanatların, müraciətlərinin ünvanlanması, aidiyyatı saytlarda petisiyaların yerləşdirilməsi və bununla bağlı yetər sayın əldə olunması onlar tərəfindən edilmiş təşəbbüsdür. Deyək ki, cari ildən minalanmış ərazilərlə bağlı xəritələrin Ermənistan tərəfindən verilməməsi ilə əlaqədar olaraq 100-ə yaxın tədbir keçirmişdi soydaşlarımız tərəfindən. Həmçinin Oxçu çay, hamımıza məlum olan Oxçu çayın çirklənməsində Ermənistana məxsus mis molibden kombinatın bilir ki, səhmlərinin böyük bir hissəsi Almaniyanın Krainbet şirkətinə məxsusdur. Bununla əlaqədar Almaniyanın özündə, digər Avropa ölkələrində, Amerika və digər ölkələrdə də soydaşlarımız etiraz əlaməti olaraq 80-dən çox tədbir keçirmişdir. Həmçinin 20 yanvar faciəsinin il dönümü, Xocalı soyqırımının 9-cu il dönümünə bağlı 265 tədbir, Respublika günü ilə bağlı 112 tədbir və 27 sentyabr anım günü ilə bağlı dünyanın 36 ölkəsində 107 tədbir və zəfər, şanlı zəfərimizin birinci il dönümü ilə bağlı 47 ölkədə 166 tədbir keçirilmişdir. Bütün bunlar soydaşlarımızın azərbaycançılıq məfkurəsi, ümummilli maraqlar, dövlətçilik ənənələrimizin ətrafında sıx birləşdiyini göstərir və cari ildə diaspor tariximizdə növbəti bir ilklərdən birini də istərdim diqqətinizə çatdırım. Zəfər simpozimi təşkil olunmuşdu. Bu, Almaniyada fəaliyyət göstərən Radioloji və Neyroradioloji Cəmiyyəti, Diasporlu İş üzrə Dövlət Komitəsi və Səhiyyə Nazirliyi ilə birgə əməkdaşlıq çərçivəsində oktyabr ayının 28-dən noyabr ayının 1-nə qədər Bakı, Göygöl və Gəncə şəhərlərində baş tutmuşdur və burada da əsas prioritet möhtərəm cənab prezidentin biz maddi kapitalı insan kapitalına çevirməliyik və bizim ən böyük sərmayəmiz insanların savadıdır və bu istiqamətdə də hal-hazırda dünyada fəaliyyət göstərən və aktivləşən Azərbaycan icmaları bizə dəstək olar fikrini, şüarını rəhbər tutaraq belə bir zəfər simpozimuna start verildi və çox da uğurlu keçdi. Yeni layihələrimizdən biri də bir üstəgəl bir layihəsidir. İlk dəfə icra olundu. Bəli, bu ilin dekabr ayında baş tutdu. 9 ölkədən 18 nəfər nümayəndə gəlmişdi. Burada əsas mahiyyət xarici ölkələrdən gələn azərbaycanlının özünə bir nəfər əlavə əcnəbini də gətirməsi və azad olunmuş torpaqlarımızda ermənilərin törətdiklərinin canlı şahidi olaraq geri qaydarkən həmin ölkələrdə bununla bağlı istər kütləvi informasiya vasitələrində geniş şəkildə məlumat verilib. Bir sözlə, erməni yalanlarının ifşası ermənilər tərəfindən törədilən bu kimi hadisələrin geniş şəkildə dünya birliyinin diqqətinə çatdırılması məqsədini daşıyır. Leyla xanım, düzdür. Biraz şablon kimi səslənə bilər bu sual, amma mütləq şəkildə soruşmalıyıq. 2022-ci illə bağlı hər hansısa bir plan, proqram hazırlanıb mı? Ümumiyyətlə, 2022-ci ildən bizim istəklərimiz nədir dünyada yaşayan azərbaycanlılarla, xüsusən də Avropada yaşayan azərbaycanlılarla bağlı? Təbii ki, görüləcək işlər çoxdur, diaspor qarşısında hədəflər böyükdür. Müharibədən sonraki post-war deyilən bir dönəm vardır ki, Azərbaycan diasporu bununla bağlı özünün artıq strateji yol xəritəsini və fəaliyyət strategiyasında hazırlayıbdır.
Məlumdur ki, 2022-ci ildə Xocalı soyqırımının 30-cu il dönümü qeyd olunacaq. Bununla bağlı diaspor təşkilatları yaşadıqları ölkələrin ruhuna, nəbzinə uyğun və yeni metod və texnologiyalardan istifadə edərək Xocalı soyqırımı ilə bağlı əsl gerçəklikləri dünya birliyinin diqqətinə çatdırılması üçün müxtəlif formatlı tədbirlər keçirəcəklər. Dövlət Komitəsinin müxtəlif layihələri var. Beyin qazanma, diaspor gəncləri şəbəkəsi. Bu layihələr də növbəti ildə uğurla davam etdiriləcəkdir. Həmçinin məlumdur ki, son 3 il ərzində xaricdə azərbaycanlıların kompakt yaşadıqları yerlərdə Azərbaycan evlərinin açılması prosesində başlanılıbdır. Bugün dünyanın 12 ölkəsində 16 Azərbaycan evi fəaliyyət göstərir. Eyni ilə koordinasiya şuraları fəaliyyət göstərir ki, 130 diaspor təşkilatını özündə birləşdirən 34 ölkəni əhatə edən 14 koordinasiya şuramız vardır. Həmçinin ölkəmizin birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə də kiçik yaşlı soydaşlarımız, azərbaycanlı uşaqlar Azərbaycan dilinin öyrədilməsi məqsədi ilə Qarabağ adlı Azərbaycan məktəblərinin açılması prosesi. Bütün bu proseslər növbəti ildə də davam etdiriləcəkdir. Xoş bir prezidentdir. Bütün xaricdə yaşayan soydaşlarımız tərəfindən müsbət qarşılanır və prosesin davamlı olması üçün onlar tərəfindən siz bayaq qeyd etdiniz, təşəbbüslər sonsuzdur və bu işləri növbəti ildə də uğurla davam etdirəcəyimizə inanırıq.